Salam dostlar, bugün sizə başıma gələn maraqlı bir hadisəni danışmaq istəyirəm, həm də video çəkmək istəyirəm deməli. Maşınımı qəza eləyən zaman bir ehtiyat hissəsi lazım idi. Los Angeles'da tapılmırdı, hava çox küləklidir. Los Angeles'da tapılmırdı və mən qərara gəldim ki, bunu başqa ştatdan alım və oradan alan zaman mən yəni bütün maşının VIN nömrəsinə kimi, yəni bütün hər bir şeyini dedim. Yəni, çünki eyni olması lazım idi. Toyota Highlander-ı müxtəlif, eyni ildə olsa da müxtəlif versiyaları var. Hansı ki, LE, SE, XLE, Limited, Hybrid Limited. Mənimki Hybrid Limited olduğu üçün sizə çəkəcəm indi necə bir şeydir. Arxa bumper lazım idi. Və Hybrid Limited-lərin də arxa bumperi bu görürsünüz yəqin ki, burada belə bir xrom var. Yəni, mənə bu lazımdır. Bu hissə yox, bu hissə lazımdır. Hansı ki, burada görürsünüz, yəni, burada cızıqlar zəd var. Bunu dəyişəcəm. Və bu xrom, yəni, təkcə bu xromu mən birini 80 dollara, o birisini də 75 dollara almışam. Təkcə o xromu, digəri özününki də orijinaldır. Amma bunu özüm almışam. Və mənə səhv göndəriblər, hansı ki, burada yuxarıda görürsünüz, bu karapka indi açacam. Səhv göndəriblər və səhv göndərdikləri üçün üzr də istədilər, zəng vurdum, səs yazısına qulaq asdılar və dedilər ki, üzr istəyirik, yəni bizim səhvimizdir. Hansı ki, onlar göndərəndə o xrom üçün yer yoxdur, o da yəni təbii ki, maşının xüsusi gözəlliyini verir. Üzr istədilər və mənə dedilər ki, məhsulu geri göndərmək lazım deyil, amma məhsulu dağıdıb. Yararsız hala salıb şəkilini göndərin. Mən də qərara gəldim ki, həm sizə bunu izah edeyim. Amerikada məsələn məhsulu aldıqda hər hansı bir şey, nə istəyirsən al, geri qaytarma olur. Yəni, Amerikadan alınırsansa, geri qaytara bilirsən və pulu geri ala bilirsən. Bunlar da mənə dedi ki, pulu biz full refund edəcəyik, həm shipping pulunu, həm öz pulunu. Məhsulu da almışdım 217 dollara, vergi tax yox idi. Yəqin ki, o həmin aldığım ştatın təksi yox idi və məhsulun öz qiyməti 247 dollardır, amma yoxdur burada, Los Angeles-da tapa bilmədim, indi sifariş vermişəm, gələcək. Nəsə, mən bunu video çəkib göstərmək istəyirəm və həmin pulu mən şəkilləri e-mail vasitəsində onlara göndərdikdən sonra həmin pulu mən ala biləcəm, yəni onu demək istəyirəm sizə və açım göstərim. Burada yəqin ki, görürsünüz, burada həmin o arxa hissədir, belə deyirəm, və burada həmin o xrom da yoxdur, ya da ki, xrom üçün yer də yoxdur. Burada normalda həmin o xromun şurubları üçün müəyyən deşiklər olmalıdır, ya da ki, yuvası olmalıdır, o yoxdur. Ona görə də bunlar mənə səhv göndəriblər. Belə bir bıxça almışam, balta almaq istəyirdim, balta tapa bilmədim və bıxça almışam. Tər təzədir. Yəni görürsünüz, mənə yaxından göstərim, heç bir cızığı belə yoxdur. Görürsünüz yəqin ki, heç bir problemi olmayan tər təzə bir şeydir. Bumper.
Bayağıdan deyirlər, bunlar bu neynir burada? Ya. Bugün bu yararsızdır yani bu his. Bu hisse de yararsızdır. Şəkilləri göndərdiyindən sonra pulumu alacaq. Yoxsa boş yerə dağıtmış oluram. Karapkanı da əzib bura qoyaram zibilliyə. Bu qədər. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Və aldığınız malı diqqətdə alın. Cuma, yəni Azərbaycanda belə bir şey yoxdur təbii ki, amma yəni olacaq yəqin ki, çünki alıcılıq yəni müştəri daima haqlıdır söhbəti hər yerdə olacaq. Bu qədər. Videonu izlədiyiniz üçün təşəkkür edirəm. Sağ olun.